Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli YouTube izləyiciləri. Nuşican kanalına xoş gəlmişsiniz. Bugün çox dadlı ev üsulunda hazırlanan şokolad sosunun hazırlamasını sizlərlə paylaşmaq istərdim. Əmin olun ki, bu şokolad sosu hazırlasaz, heç peşman olmazsınız. Videolarımı bəyənib sona kimi izləsəz, kanalıma dəstək olmaq üçün abunə olmağı və like etməyi unutmayın. İndi isə keçək şokoladın hazırlamasına. Şokolad sosu üçün mən 4 xörək qaşığı şəkər tozu, 1 paket hazır kakao, yəni 25 qram kakao əlavə edib yaxşıca qarışdırıram. Qarışdırdıqdan sonra üzərinə 2 stəkan süd əlavə edib qoyuram qazın üzərinə. Qazı az dəmdə yandırıb, şokolad qatılaşana kimi dayanmadan qarışdırıram. Şokolad qaynara düşənə yaxın 20 qram kərə yağı və yarım plitka şokolad əlavə edib qarışdırmağı davam edirəm. Şokolad artıq mənim istədiyim qatlığa çatıb, indi isə servis edəcəm. Buyurun, əziz xanımlar, şokolad sosu artıq hazırdır. Məni izlədiyinizə görə hər birinizə minnətdarım. Əgər kanalıma abunə olmamışsınızsa, mütləq abunə olun ki, yeni-yeni videolardan xəbərdar olasınız. Hamınıza nuş olsun.